Salam, hər vaxtınız xeyir olsun. Yeni gündə yeni vlogla xoş gördük hər birinizi. Burada evə lazım olanlar alınmışdı. Onları yerləşdirəcəm. Bir də evdə olan ərzaqların qabları da bir çıxıb bitmişdi. Onları da yerləşdirdim içərisinə. Elə yerləşdirmişkən videoda çəkiliş etdim. Uşaqların ən sevdiyi makaron əsas da alınıb. Bizdə uşaqlar daha çox sevir. O qədər çox sevir ki makaronu. Xəmir yeməklərini oğlum daha çox sevir. Belə, amma çalışıram tez-tez hər gün yana bişirməyim makaronlu xəmir yeməklərini. Başqa yeməklər də yesinlər. İki gündən bir gün aşırı belə yana baxıram ki, sevmədikləri yemək olduqda makaron bişirirəm onlar üçün. Belə ərzaqları yerləşdirdim. Sonra keçdim evləri təmizləməyə. Bir-bir təmizlədim. Belə. Thank you.
Belə qızlar, ərzaqları yerləşdirdikdən sonra keçdim təmizliyə, təmizliyədə həyətdən başladım. İlk öncə dəsmalını, əl dəsmalını dəyişdim. Bu dəsmalı Trendyol'dan izləyənlər bilər. Trendyol'dan sipariş vermişdim. Ötən il səhv etməsəm sipariş vermişdim. İşlədirəm artıq. Çox qəşəngdir, həqiqətən keyfiyyət material baxımına o qədər gözəldir, o qədər yumuşaqdır ki, çox qəşəngdir. Yəni, belə deyim, qiyməti də ucuz deyildi. Yəni, belə deyim, daşa qiymət deyildi. Mən bütün məhsulları endirimlə vururam. Yəni, endirimi gözləyirəm ki, heç olmasa yolculu endirimə çıxsın. Belə deyim. Bu dəsmalarında 6 dənəsinə, paçıqada belə 6 dənə idi. Rəngləri idi, fərqli rəngləri var idi. Səhv etməsəm, 55 manat və yaxud da 58 manat pul ödəmişdim. Amma endirimdən almışdım. Belə dəsmalı dəyişdim, sonra həyəti süpürdüm, yudum. Havalarda artıq soyuyor, yumaq olmayacaq hava istəyikən. Yəni, hava cümlü olanda çalışıram, yuyam həyəti. Yudum, sonra ayaq altısını da yudum. Həyətdə hamam tualeti, umalikin çim, əlüzyonu belə təmizlədim hamısını. Sonra keçdim içəriləri təmizləməyə. Çəkə bildiyim qədər çəkiliş etdim. Yuxarılardan içəriləri də təmizləməyə yuxarılardan başladım. Uşaqların otağına, qonaq otaqlarına, yəni yuxarı bütün otaqları sonra düşdüm. Aşağılarda təmizlədim. Belə.
güzel. Çok da sağlam altından serpilmişti. İçeriden de boşluk varmış. Boşluk. Ben yazdım, ya, ben de yazmıştım. İçeriden serpilmişti. Ben de yazdım. Ben de yazmıştım. Daha sonrasında ben de demiştim ki, yazdım ki, evi yok sen ayla diye. Dedi ki, aferin güzel bir destan var. Ama. Dedi ki, sen okuyorsan en Və qızlar uşaqların otağını da təmizlədim. Sonra keçdim aşağı mərtəbələri təmizləməyə. Uşaqların otağını dərindən təmizlik etmişəm. Yayda döşəklərini, hətta birini təşliş etmişdim. Döşəklərini istifadə etdiyim hər bir, yəni iki döşəyi də bir-bir açdım. İçərisini yununu islatdım, yudum, təmiz-təmiz. Qurduqdan sonra ana qəşəngcə onları çırptım. Yunlarını sonra döşəkləri sırıdı, üzdüklərini falan da yudum, hamısını saldım. Yayda bunları etmişəm. Sonra İndi isə pərdəsini də yudum, tülünü, cünlüyünü, üst kanat hissələrini yudum, pəncərəsini silmişəm, qravatda yana yatacaqlarının örtüklərini yudum, lüstrlərini sildim. Belə havalar soyur artıq, yavaş-yavaş xalçaları da soyduqca sərərəm. Onun üçün dərindən də təmizlik tozunu alıb təmizliyini etmişəm. Qonaq otağında da divan örtüklərini çıxartdım. Divanları çəkdim alt hissəsini, süpürdüm, sildim. Xlorla bütün evləri xlorlamışam, xlorla sildim. İyisi hər tərəfi bürümüşdü, pəncərələri bir töv açmışam ki, içərinin iyisi çıxsın, təmizlənsin xlor iyisi. Belə aşağı mərtəbəni də təmizlədim. Qonaq otağının inşallah pərdələrini də, pəncərələrini də siləcəm, təmizləyəcəm. Belə keçdim, paltarlar var idi. Onları yumuşdum, atmışdım maşına, rəngillilər yuyulmuşdu. Burada onları da ütülədim. Sonra isə yoldaşım işdən gətirdiyi paltarlar da var idi. İşdə istifadə edildiyi paltarlar. Onları da onları maşına atmıram, əlimlə yuyuram. Yəni paltarlara qatmıram. Öz paltarlarımızı atmışdım maşına, yuyulmuşdu. Yoldaşımın isə əlimlə yudum paltarlarını. Qurudu, onları da bir-bir ütülədim. Sonra videonu burada da sonlandırdım. Və qızlar, burada da videonu da sonlandırdım. Videonu izlədinizsə izləyib, bəyəndinizsə bəyəni işarəsi qoyub abunə olmağı unutmayın. Sağ olun, sağlıqla qalın.